Herkese salam. Bugün 1 yaşında, aylık 7500 dolar pul kazanan Millie Bell Diamond'dan danışacağım. Avstraliyalı ana 14 aylık kızı Millie Bell Diamond'ın şəkillərini paylaşmaq üçün Instagram'da hesab açıb. Bir müddətdən sonra uşağının məşhurlaşdığını görən ana bundan yararlanmaq qərarını gəlib. Xatırladaq ki, paylaşdığı hər bir şəkil üçün 250 dollar alan ana ayda orta hesabla 7500 dollar qazandığını deyib. Bu göstəricilər 2015-2016-cı illər üçündür. Hal-hazırda 7500 dollardan çox qazandığı deyilir. Balaca Diamond'ın Instagramda izləyicilərinin sayı hal-hazırda 155 mini keçib. Bu və ya digər maraqlı videoları izləmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.